hökmdə mən sizin hamınızı salamlayıram. Məlumat üçün bildirirəm ki, hamınız bildiyiniz kimi 2022-ci il çox əlamətli bir tarixlərlə dolu ilimizdir. Heydər Əliyevli, Cənab Prezidentimizin Qarabağ zəfəri, Qarabağ qələbəsi. Yəni biz qalib ölkənin bir vətəndaşı kimi bu uğurlarımıza sevinirik. Biz də öz növbəmizdə Azərbaycan Respublikası Prezidenti yanında, qeyri-hökumət təşkilatında, dövlət dəstəyi, agentliyinin, milli dəyərlərin qorunmasına ziyalıların dəstəyi, ictimai birliyi olaraq biz gələcək yolumuz İlham Əliyev yoludur. Belə bir inşa mövzu başlığı altında Bərdə şəhərində yerləşən orta məktəblərin şagirdlərini müsabiqə keçirməyə qərarı aldıq. Bu müsabiqənin keçirilməsində bizə dəstək olan Bərdə sektorunun rəhbəri Qurban müəllimə, Aqil müəllimə minnətdarımızı bildirir.